Var 6-cı sinif 2-ci xarici dil olanlar üçün kiçik summativ qiymətləndirmə 3-ü izah eləyəcəm. Düzgün variantı seçin deyir. Which job is this? Hansı peşədir? Bu rəssamdır. Rəssam isə artistdir. Engineer, mühəndis, firefighter, yanğın söndürən, waiter, ofisiant. Have ilə işlənən ifadələr. Have a lesson, dərs olmaq. Have a rest, dincəlmək. Have at the bus stop olmaz. Dayanacaqda have nə, have yəni uyğun deyil. Have on the phone olmaz. Yəni belə bir ifadə yoxdur. Cümlə düzəldək. She burada mübtədadır. She walks deməli in the park with her bayaqdan sakitlik idi. Every evening. Düzgün variant. Students wear to school every day. Hər gün nə geyinirlər? Məktəbli forması. A uniform forma. Geyim forması deməkdir. Road yol. Phone telefon. Newspaper qəzet. Düzgün variant. The farmer works on the farm at the moment. Uşaqlar at the moment hansı zamanındır? İndiki davam edici zamanın zaman zərfidir. Ona görə də is working olacaq. Yəni davam edici zaman. Usually var. İndiki sadə zamandır. Ona görə constructs olacaq. The poet now var. Burada ona görə indiki davam edici zaman olacaq. Hüseyn is my brother's son. He is qardaşımın oğludur. Qardaş oğlu nədir? Nephew. Fuad is my mother's father. Fuad anamın atasıdır. He is my grandpa. Babamdır. Nick is my mother's brother. Anamın qardaşıdır. He is my uncle. Əmi dayı. 6. Write the correct sentence. Düzgün cümləni yaz. Naim is reading a book in the library. Sual cümləsi istəyir. Sual cümləsində is qabağa keçəcək. Is reading a book in the library axıra kimi yazılmalıdır uşaqlar. They are watching TV in the living room olacaq. They are not watching TV. TV in the living room cümlənin davamı yazılır. Yenə sual cümləsi olmalıdır. Is Lucas listening to music in his room? Yes. Və qısa cavab. Uşaqlar qısa cavabları yazanda elə bəli, xeyr cavablarını verəndə cümlə quruluşu belədir. Yes. Şəxs əvəzliyi. Və sual cümləsinə ilə başlayıbsa həmin deməli köməkçi fildən istifadə edəcəyik. Üstə gəl, yazırıq köməkçi və ya nodal fil. Oy, nə yazdım? Köməkçi fil ya da modal fil.
Is he walking with a friend? O dostuyla gəzir. Bir yazırıq yes, he is. Are they crossing the road? Yes, they are. Is she reading a newspaper? Reading oxuyur mu? Oxumur yazır. Yazırıq ki no, she isn't. İndiki davam edici zamanı işlədin deyir. İndiki davam edici işlətmək üçün uşaqlar nə edirdik? Mübtədadan sonra feilin əvvəlinə to be qoyurduq. To be-nin formaları, yəni əmizar. Feilə də ing artırırıq. Yazırıq she is selling flowers. He is sitting on the hay. They are studying plants. Yəni bitkiləri öyrənirlər. Mətni oxuyun və suallara cavab verin. It's Monday morning. Bazar ertəsi səhərdir. The students are in the classroom. Uşaqlar, tələbələr sinif otağındadır. They are studying English. Onlar ingiliscəni öyrənirlər. The teacher is writing on the board. Müəllim lövhədə yazır. Some students are reading their books and others are listening carefully. Bəzi uşaqlar kitablarını oxuyur, digərləri isə diqqətlə qulaq asır. Deməli, Ali is wearing his school uniform. Ali məktəbli formasını geyinib. He's studying very hard because he wants to learn English. O çox çalışır, oxuyur çünki o ingiliscəni öyrənmək istəyir. His friend Sarah is studying foreign languages too. Onun dostu Sara da xarici dilləri öyrənir. She's writing new words in her notebook. O dəftərində yeni sözləri yazır. After 30 minutes, the teacher says. 30 dəqiqə sonra müəllim deyir. You can have a rest now. İndi dincələ bilərsiniz. The students are smiling. Uşaqlar gülümsəyir. They are talking with their friends. Onlar dostları ilə söhbət edir. Some students are drinking water and others are looking out of the window. Bəziləri su içir, digərləri isə pəncərədən baxır. Nə yaxşı dərs imiş belə. Ali and Sarah are sitting together. Ali və Sara birlikdə oturur. They are talking about their homework. Onlar ev tapşırığı haqqında danışır. The classroom is busy, but everyone is learning and having fun. Sinif otağı səs-küylüdür. Burada onu nəzərdə tutur busy. Amma hər kəs öyrənir və əylənir. Nə qəribə. Neysə. What's the teacher doing on the board? Müəllim lövhədə nə yazır? Yazı yazır. Writing. What is Ali wearing? Ali nə giyinir? Məktəbli forması. What is Sarah writing in her notebook? Dəftərində Sara nə yazır? Görək Sara nə yazırdı? She's writing new words. Yeni sözlər. Altına xətt çəkilmiş cümləni deməli inkara çevir. They are not talking about their homework. Their homework. Bitti uşaqlar. Deməli, kanala abunə olun, videoları bəyənin, paylaşın. Sağ olun.